Bismillahirrahmanirrahim. Selamünaleyküm aziz izleyiciler. Bugün 21. əsrin 21. ilinin yanvarın 21'idir. 21'ler hamısı karışıb bir-birinə. Məsələ burasındadır ki, təzadüfü bir şey yoxdur. Bu da Allah'ın bir hikmətidir. Sumqayıtımızda mən də 21. məhəllədəyim, 21. kvartaldayım. 21'lerin hamısı bu günləri mənim üçün karışıb bir-birinə. 21. əsr, 21. il, yanvarın 21'i və 21. məhəllə. İnşallah Allah təala nəsib eləsin. Bu videonu da saat 21.00'da 21. əsrdə 21. ildə yanvarın 21'ində izləyərsiniz. Dualarda unutmayın. Allah'a emanet olun.